28344 abituriyentin iştirakı ilə nəzərdə tutulan 2-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə bu gün keçirilən qəbul imtahanında 5 nəfərdə mobil telefon aşkarlanıb. Həmin abituriyentlər imtahandan xaric olunub. Onlar yay qəbul imtahanlarına da buraxılmayacaq. Ölkənin 17 şəhər və rayonlarında keçirilən imtahanların idarə olunmasına 206 ümumi imtahan rəhbəri, 609 imtahan rəhbəri, 4673 nəzarətçi müəllim, 635 buraxılış rejimi əməkdaşı, 206 bina nümayəndəsi cəlb edilib. İkinci qrupun ali təhsil məsələlərinə qəbul imtahanı bugün saat 11-də başlayıb. Bina üzrə 252 iştirakçı var, 3 nəfər iştirakçı imtahana gəlməyib. İmtihan çox sakit şəraitdə keçir və abituriyentlərə öz biliklərini, bacarıqlarını nümayiş etdirməyə tam şərait yaradılmışdır. İmtihanda iştirakı nəzərdə tutulan abituriyentlərdən 25749 nəfər Azərbaycan, 2595 nəfər isə Rus bölməsinin məzunudur. 3441 abituriyent orta məktəbi əvvəlki illərdə, 24356 abituriyent isə bu il bitirib. 127 abituriyent xarici ölkənin vətəndaşıdır. Ən yaşlı abituriyent 1970, ən gənci isə 2008-ci il təvəllüdlüdür. İmtihanda 30 nəfər fiziki məhdudiyyətli abituriyent də iştirak edib. Bu abituriyentlərin rahat şəkildə imtahan verməsi üçün imtahan binalarında ayrıca zallar ayrılıb. Günay Sevinç, Allahverdi Məmmədov, ASTV Xəbər.